Hər vaxtınız xeyirli olsun, əziz və dəyərli izləyicilər. Birlik Liqası Ramanı Qəsəbə şəhidi Sabit Cabbarzadənin əziz xatirəsinə həsr olmuş futbol yarışında sizləri xoş gördük. Komandaları təqdim etmək istəyirəm sizə. Forza United və Zəfər Ramanı komandası. Hər iki komanda uğurlar. Hal-hazır top Forza United komandasında. Oyunun baş hakimi Əli Hənifəzadə. Xəzər. Buna qarşı güclü təzyiq. Top Zəfər komandasında Raman təmsilçisi. Qapı ağzını ötürmə və Abbasdan müdaxilə. Top elə ki Forza komandasında, Forza United. Cavidan. Uzun ötürmə, qeyri dəqiq. Top Zəfər komandasında. Qısa ötürmələr. Biraz zərbə və ilk zərbə Zəfər komandasından top qapıdan yan keçir. Nosunun zərbəsi. Abbas, Xəzər, Abbas. Abbasdan diagonal ötürmə. Müdafiə xətti qarşılayır. Top Zəfər komandasında. Qısa ötürmələr. Abbas Əliyevdən sən. Həmişə kimi Abbas Əliyev öz amplasında. Elə iş dəqiqələrdən. Oyunun baş hakimi Əli Hənifəzad tərəfindən ona xəbərdarlıq. Ged aslan, ged, qaydarsan. Əslində Abbas Əliyev çox keyfiyyətli oyuncudur. Bəzən isə belə aqressiv oyun göstərir. Top Zəfər komandasında. Qısa Pərvizin ötürməsi. Vüsal. Axıra qədər aslan. Aslandan presling. Vüsal o qarmaşadan çıxmağa bacar ötürməsi. Qapı istiqamətinə zərbə. Forza United'in də cavabı gecikmədi. Korner. Gün zərbəsi top meydana daxil edilir. Abbas Əliyev təşbətəş epizodda yaralana bilmədi. Yadigar. Şirinov. Ağaməliyev gözəl hərəkətlər. Oyun davam edir. Avantaj prinsipinə əsaslanmışdır. Qayıdıb top Zəfər komandasında. Zərbə və gol! Zəfər 1, Forza United 0. İmanın zərbəsi ilə oyunda hesab açılır. Zəfər Ramanı 1, Forza United 0. Oyun iş dəqiqələrində zəfərlənməyə bacarır Zəfər komandası İmanın zərbəsi ilə. Abbas Əliyev, Şirinov. Qısa ötürmələr. Abbas Əliyev təkrar top itkisi. Top Zəfər komandasında. Gözəl ötürmə. Qapıya zərbə, qeyri dəqiq alınır. Fərqi artırmaq olardı. Dəqiqələrdə Zəfər komandası aktiv görünür. Bir daha xatırladım 4-cü tur çərçivəsində Zəfər Ramanı və Forza United komandalarının qarşı durması və ilk hissədə hesab 1-0. Abbas, Xəzər. Xəzərdən qeyri dəqiq götürmə. Top Zəfər komandasında. Top içisi Ağaməliyev. Top içisi. Top Zəfər komandasında. Asiman. Top ikisi, qarşılı top izləyiciləri. Abbas Əliyev irəliləyir. Abbas Əliyev ləngidir epizodu və sərbəst zərbə təyin olunur. Tələsmə, fit. Gözlə, yaxın, diyan qabağında, Yadigar görürük biz topun arxasında. İstiqamətlə zərbə və kiperdən gözəl reaksiya. Hesab bərabərləşdirmək olardı. Cavidan. Vüsal. Yadigara doğru ötürmək. Qeyri dəqiq top yenidən Vüsal. Vüsaldan texnik hərəkətlər, gözəl hərəkətlər. Aslan yanındır ya. Yox, qardaşım, dəqiq bilmirəm. İnşallah öyrənib məlumat verərik. Şirinov öz texnikasına güvənir və top ikisi. Şirinovun texnik hərəkətləri uğursuz alınır. Elxanı geriyə ötürmə. Qısa ötürmələr. Zəfər komandası bu dəqiqələrdə baxımlı ötürmələr. Tələsmir Zəfər komandası. Niyə də tələssin? Hesab onları qane edir. Gözəl hərəkətlər.
Rəqibin başını gizərləndirir Abbas Əliyev. Abbas Əliyev. Bir medallı kısa oyna kısa. Yəqin ki, cavab gecikməz, o da iddialı bir oyuncudur. Abbas Əliyev və top ikisi. Gərgin mübarizə izləri bu dəqiqələrdə. Ver əzizə sən İmam. Yadigar, top kazanılır. Zərbəsi müdafiəçilərdən müdaxilə və İmam ver əzizə sən. dəqiqələrdə oyunumuza gərginlik yüksək səviyyədə. Aslan sizə də girmiş onun dalına. Mosiyə bax Mosiyə. Zəfər komandası qol axtarışında, ikinci qolun axtarışında. Qapıya zərbə və Şirinovdan müdaxilə. Yadigar. Gel Aslan gel dayanma. Vüsal ötürməsi Şirinov. Cavidan. Qocaman futbolçu Cavidan. Komanda yoldaşlığı Cavidan özü irəliləyir. Cavidan reyd uğursuz alınır və Zəfər komandası əks hücum. O sözün. Mosu, texniki hərəkətlər. Yoxla. Gözəl ötürmələr, zərbə və Abbas yerində. Komandası ikinci qoldan xilas edir. Gün zərbəsi ilə Zəfər komandası top meydana daxil edir. Mosu ötürməsi. Qapağızda ötürmə və zərbə imkanı yaranmadı. Top Zəfər komandasında. İman. Hələ ki düşünür. Eyvə İmam. Qoy gəlsin. Qısa ötürmələr. Ağamalıyevdən müdaxilə. Cavidan, Xəzər. Diaqonal ötürmə gözəl alınır. Hesab bərabərləşdirmək olur. Yusuf'un zərbəsi. Bu epizoddan necə yararlanmaq olmaz axı. Abbas Əliyev necə yararlana bilmədi. Özü də mat qalır. Orada bir qarşılıq yaranır. Yan xəttdən Zəfər komandası top meydana daxil edir. Sakit oynayın, sakit. Top içkisi, top Forza komandasında Forza United bərabərlik üçün çabalar. Gərgin mübarizə izləyirik. Abbas Əliyev həmişəki kimi öz ampulasında, öz simasında yetişir onun sarı vərəqəsi. Elə hiss edirik. Zəfər komandasında Ağamaliyevdən müdaxilə və yan xəttdən Zəfər komandası. Hakimə qarşı etiraz var. Əhsən Zəfər komandasının oyunçuları, hər iki komanda oyunçularına burada bir qarşılığı yaranmışdı. Fair play qaydalarına tam şəkildə riayət olunur. Hər iki komandanın oyunçularına əhsən. Sakit oynamaq lazımdır. Hesab arasında fərq elə də böyük. Yadigardan mükəmməl ötürmə. Abbas Əliyev. İkinci dəfə real imkandan yararlana bilmir. Allah üstdən qorusun. Belə deyək. Abbas Əliyev nə düşünür bilmirəm, amma komanda yoldaşlarının ona qarşı düşüncəsi yəqin ki çox da ürəkçan deyil. Əslində onun mövqeyi də forvet mövqeyi deyil, lakin düşən imkandan yararlanmaq lazımdır maksimum dərəcədə. Top Zəfər komandasında. Qısa ötürmələr, Zəfər komandası. Tələsmir Cavidan. Qocaman futbolçu, onun müdaxiləsi. Yadigar. Bəli, oyunun baş hakiminin göstərişləri belə idi. Oyunumuz davam edir. Cavidan irəliləyir. Yadigar, gözəl hərəkətlər. Ona qarşı güclü təzyiq. Top bitirilmədi. Ağamalıyeva. Yadigar, Vüsal, qapıya zərbə istənilən kimi alınmadı. Top Zəfər komandasında. Oynamaq lazımdır. İkili mübarizə oynamaq lazımdır. Aslanın etirazı gərəksiz olduğunu bildirir oyunun baş hakimi. Forza komandası tələsir. Hesab onları qane etmir. Abbas, Xəzər. Ötürməsi Yadigar. Dəqiq alınır. Abbas Əliyevdən sürüşmə fəndi. Mosu ötürməsi. Cavidandan müdaxilə. İkinci qola yaxın idi. Zəfər komandası. Aslan çox getmə, qal orada. Ötürmə uğursuz Yadigar. Top Forza komandasında. Vüsal. Texnikalı oyuncudur Vüsal. Komandanın əsas simalarının biri Cavidan. Cavidanın ötürməsi sizə uğursuz. Top birbaşa Zəfər komandasının kiperində.
Gözəl ötürmələr. Çoxalmaq lazım üzümdə. İman zərbəsi qeyridə qalınır. Baxımlı qol izləyə bilərdik. Abbas Forza komandasında 4-cü tur çərçivəsində bir daha qeyd etmək istəyirəm. Yadigar 4-cü tur çərçivəsində Zəfər və Forza komandalarının qarşılaşması və birincilər 1-0 hesabı ilə qələbə qazanır. Raman təmsilçiləri hər iki komandaya uğurlar. Ramanı qəsəbə şəhidi Cavid Cabbarzadənin əziz xatirəsinə həsr olmuş futbol yarışıdır. Abbas Əliyev bəlkə öz günahını yuya bilər. Artıq 2 real imkandan yararlana bilməyib Ağamaliyevdən baxımlı ötürmə. Şirinovun zərbəsi. Yadigar zərbəsi. Artıq 3-cü real qol imkanı qaçırılır. Görək vurmayana vurarlar prinsipi. Burada işə düşəcək ya yox. Korner Ağamaliyevin zərbəsi sərt, lakin geridəyik. Ötürmə kiperdən geri dəqiq. Aslan topa yetişə bilmədi. Şirinov ötürməsi Aslan. Çox texnikal oyuncu. Aslanın top içisi Yadigar. Çoxalmaq lazımdır üzümdə. Vüsal. Zərbəsi və qapı tiri və kiperin köməyi ilə. Top geri qaydır. Əslin cəhdi alınmadı. Forza komandası artıq 3-cü və ya 4-cü zəfərdə qola yaxın olur. Yararlanmaq lazımdır. Xəzər Yadigar. Təcrübəli oyuncu Yadigar. Texnikal oyuncu. Ötürməsi istənilən kimi alınmadı. Zəfər komandasının oyuncu dəyişikliyi görürük. Kiperin ötürməsi Elşad. İman. Kısa ötürmələr, gözəl ötürmələr. Osunun ötürməsi qeydək. Şirinov. Riskli hərəkətlər. Abbasın qısa ötürməsi Yadigar. Vüsalın toxunuşu yetərli olmadı. Top Zəfər komandasına tələsmir onlar. Niyə də tələssin? Hesab onları tam qane edir. Kiperin İman. Diagonal ötürmə. Şirinov qarşılayır. Ağamaliyev çox istedadlı oyuncu. Yadigar. Bu dəqiqələrdə Forza komandası daha aktiv görünür. Zərbə cəhdi uğursuz. Zəfər komandasının əks hücum cəhdi. Hücum davam edir. Elxan. Ötürməsi. Gözəl ötürmələr Elxan. Elşad. Zəfər komandasında. Elxan. Gözəl ötürmələr. Top Zəfər komandasında. Ötürməsi sonunda ötürmə. Geridə qalınır. Cavidan. Ötürmə geridəyik. O zaman futbolçudan geridəyə götürmə. Heç kimə məlum olmadı. Onun bu istəyi, bu cəhdi. Hər halıyla, yan xətdən. Hakim tələsdirir. Uğursuz toxunuş, Yadigar və yan xətdən. Yadigar, Cavidan. Yadigar, top meydanda. Yadigar. Abbas Əliyev bəlkə öz günahını yudu. Top ikisi. Davam etmək lazımdır. İmanın ötürməsi uğursuz. Yadigar gözəl çevrilir. Gözəl hərəkətlər Yadigardan. Son hissəyə uğurlu alınmadı. 703 səfərsiz. Elxan buraya idi. Uğurlu alınmadı. İman, Elxan. İman, Elxan baxımlı ötürmələr. Qapı işləmə zərbə. Elxanın zərbəsi. Ay. Necə yararlanmaq olmadı. Hesab dəyişmir. Zəfər Ramanı 1, Forza United 0. Abbas, Xəzər. Xəzərin ötürməsi, elmə mənsub olmayan ötürməsi Şəhriyar. Kiperin nəzarətində top. Elxan. Gəl, üzü çöndər, gəl. Qamağa oyna. Zəfər komandasında tələsmir onlar. İman, gözəl ötürmələr. Sonuncu ötürmə uğursuz Şirinovdan müdaxilə. Gəl,
Vüsal ötürmə. Müdafiə xətti yerində. Top içisi. Abbasəliyev zərbəsi və gol! Abbasəliyev bu dəfə hədəfdən yayınmadı. Onun üçüncü cəhdi uğurlu alınır. Zəfər Ramanı 1, Forza United 1. Bəlkə də bu epizoddan yararlanmasa onun üçün çətin olardı, psixoloji çətin ola bilərdi. Hər halı ilə hesab bərabərləşir. Gün zərbəsi. Top Zəfər komandasında Raman təmsilçisi. İman. Ötürməsi Abbas. Abbas və ən ağıllı olan etdi. Risk almadı. Elxan. Elxandan baxımlı hərəkətlər. Elxan ötürməsi. Orada heç kim tapılmır. Hücum davam edir, oynamaq lazımdır. Ötürmə. Abbas. Komanda yoldaşlarını axtarır. Ötürməsi Şəhriyar. Şəhriyarı meydanda görürük. Və kiperin nəzarəti top meydanı tərk edir. İlk hissənin sonlarına yaxınlaşırıq. Zəfər Ramanı 1, Forza United 1. İman və İlxan ikilisi bir-birini yaxşı başa düşür. İman sönə bilmədi, yan xəttdən top. Zəfər komandasında İman ötürməsi. Cavidan. Orada bir qarmaşa yaranır. Abbasəliyevin sürüşmə fəndi uğurlu alınır. Abbasdan diagonal ötürmə. Şəhriyar yalnız baxışlarıyla topu seyr etdi. Top Zəfər komandasında. İman. İstedadlı oyuncu. İman. Zərbəsi. Abbas yerində təkrar zərbə uğursuz. Orada qarşılıqlı yaranıb. Və hakimin qərarı qətidir. Oyunun baş hakimi Əli Hənifəzadənin qərarı qətidir. Və cərmə zərbəsi. Penalti zərbəsini Zəfər komandası yerinə yetirəcək. Topun arxasında İmanı görürük. Penalti zərbəsini İman yerinə yetirir. Fərqi artırmaq olar. Hesabda önə keçmək olar, daha doğrusu üzr istəyirəm. Abbas yoxsa İman. Pərvizi də biz topun arxasında görürük Elxanı da. Amma İman zərbəni yerinə yetirəcək. Hesabda önə keçmək üçün gözəl şans. İman yoxsa Abbas. İman yoxsa Abbas. Zərbəsi və gol! Forza 1, Zəfər 2. İmanın zərbəsi. 2-1 hesabı ilə Zəfər komandası önə keçir. Cavidan çox məyus görünür, başa düşüləndi. Qocaman futbolçu, qayğıkeş görünür. Qəzər Şirinov ötürməsi. Pərvizin ötürməsi qeyri-dəqiq. Top kiperə doğru gəlir. Elxan ötürməsi uğursuz. Cavidan. Abbasəliyev yeganə qolun müəllifi komandasının heyətində. Vüsala doğru ötürmə qeyri-dəqiq. Ötürmələr Elxan. İman. Mosunun ötürməsi uğursuz alınır. Xəzər. Vüsal və Pərviz qarşı-qarşıya. Vüsal top itkisi. Pərviz topu qazanır. Elxan. Gözəl hərəkət. Şəhriyara qarşı bir ötürmə. Uğurlu İman. Elxan ötürməsi. İman, Elxan. Ötürməz zərbə. Ay. Necə yararlanmaq mümkün olmadı. İman özü də inanmadı. Keçək olan budur ki, hesab dəyişmədi. Şirinov çox qayğıkeş görünür. Ramos'un müsahibələrində özü də bildirmişdim mən Ramos'un fanatiyam. Pərviz zərbəsi bu arada. Ramos'la ortaq nöqtəsi nömrələrin neyin olmasıydı, bir daha xatırlatdıq. Hər iki 4 nömrəni daşıyır. Ramos'un fanatı olan Şirinov. Abbas, Yalcar istiqamətini ötürmə. Kiper nəzarətində Pərviz. Abbasəliyev. Ötürmə uğurlu alınır Mosu. İman gözəl ötürmə. Elxana doğru və Vüsalın müdaxiləsi. Vüsal, İman. Vüsal topu qazanır inatkarcasına.
və cərimə zərbəsi. Bu açıq-aşkar qayda pozuntusu. Abbas Əliyevin etirazı, o özü normalda çox sakit oynayan oyuncudur. Sanki etiraz da bildirir. Abbas Əliyev, zəhmət olmasa uzaqlaşın topun arxasından. Qətiyyətlə Həlim Fərzadənin göstərişi belədir, cərimə zərbəsi olacaq. Amma Abbas Əliyevin etirazları yersizdir, vaxt işsizdir sadəcə. Şirinov özü yaxınlaşır topun arxasına, onun qüvvətli zərbələr var desək yanılmış olarıq, amma ötürmələri uğurlu alınır. Onu da yanıldıq. Elmə mənsub olmayan zərbə. Onu da demədən. Pərviz, Elxan. Şirinov özü də təəccüblənir. Şancaha əyilib desək yanılmarıq. Abbas. Bəli, etiraz. Komanda yoldaşlarından başa düşüləndir. Oynamaq lazımdır. Şirinov, Ağamaliyev. Elxan önündə ötürməsi Cavidan. Divar ötürməsi uğursuz. Cavidana qarşı təzyiq. Şirinov. O mükəmməl ötürmələrindən birini izlədik. Topa yetmək mümkün olmadı. Top Zəfər komandasında kiperdən diaqonal ötürmə. Elxan. Fərqi artırmaq olar. Mosunun ötürməsi geridə qalınır. Ötürmə və geridə qalınır. Təkrarlanmalıdır zərbə. Sən sonlarına yaxınlaşırıq. Out, ayaq dəyişir. Mini futbol qədərinə əsasən ayaqla. Şirinovdan uzun ötürmə, Pərviz qarşılayır. İman topa çata bilmir. Sən sonlarına yaxınlaşırıq. Zəfər Ramanı 2, Forza United 1. Abbasın ötürməsi. Vüsal topa yetə bilmədi. Forza United sanki Birləşmiş Krallıqları təmsil edir. Adı elə görünsə də onun heç bir əlaqəsi yoxdur onlarla. Təbii ki, bir zarafatdır. Mosu, Elxan. Gözəl hərəkətlər. Son gətirmək mümkün olmadı. Yadigar. Yusif. Yadigar. Rəşad topu uzaqlaşdırır. İman gözəl ram edir. Mosu. Zərbə vurmaq olar və zərbə şiddətli lakin qeyri-deyil. Yaxşıdır. Özlə məyus olur. Sən sonlarına yaxınlaşır, bir daha xatırladım. Zəfər Ramanı 2, Forza United 1. Şirinov öz təcrübəsindən istifadə edərək uğurlu ötürmə və Hənifəzadədən işarəsi cərimə zərbəsi. Cavidan, qocaman futbolçu Cavidan. Hənifəzadə gərgin görünür bu dəqiqələrdə. Yan xəttdən bu reyd uğursuz alınır. Heç özü də başa düşmədi hər halıyla. Pərviz, Rəşad, Pərviz, Rəşad, Pərviz. Ötürmə çox bərbad alınır. Şirinov tələsir. Tələsir Forza United komandası. Vüsal. Etirazlar gərəksizdir. Vüsal Yusif, yeganə qolun müəllifi. Forza United komandasında baxımlı hərəkətlər Yusif və yan xəttdən. Yadigar Yusif. Ağamaliyevə doğru ötürmə. Vüsal düşüncəli görünür, qayğılı görünür. Abbas, kiper istiqamətlə ötürmə. Abbas, Vüsal, Abbas, Vüsal. Hələ ki, top gəzdirir onlar. Cavidan istiqamət ötürmə riski alınır. Elxan. Cavidan müdaxiləsi. İman baxımlı hərəkətlər. Zərbəsi və Abbasdan mükəmməl seyf. Orada risk almaq olmaz. Və qol qeydə alınmayacaq. Təbii ki, top hərəkətdə Əli Hənifəzadə onun baş hakimi göstərir əsasən. Şirinov ötürməsi uğurlu, Yadigarın toxunuşu uğursuz. Elxan, Pərviz. Elşad tələsmir. Hesab onları tam qane edir. Mosu istiqamətini ötürmə. Parametrin üçün olmadı. Cavidan. Ağamaliyev. Sən sonlarına yaxınlaşır. Ağamaliyevdən baxımlı hərəkətlər və cərimə zərbəsi.
Sonuncu zərbə baş hakimin göstərişi belədir və topun arxasında canlı səth təyin olmuş məsafəyə çəkilir. Abbasəliyev yoxsa Ağamaliyev? Dekran Raşidin zərbəsinin təkrarı ola bilərdi. Top qapıdan yan keçir və ilk hissə başa çatır. Zəfər Ramanı 2, Forza United 1. Az vasitədən sonra ikinci hissədən yayımız davam edir. Bir daha hər vaxtınız xeyirli olsun. Əziz və dəyərli izləyicilər, Birlik Liqası, Ramanı qəsəbə şəhidi Cavid Cabbarzadənin əziz xatirəsinə həsr olunmuş futbol yarışında 4-cü tur çərçivəsində Zəfər Ramanı və Forza United komandalarının qarşılaşması ekranlardan sağ tərəfdə Zəfər Ramanı, sol tərəfdə isə Forza United. Birincilər 2-1 hesabı ilə qələbə qazanır Zəfər Raman komandası və hər iki komanda uğurlar. 2, 4, 5, 6. Oyunun baş hakimi Əli Hənifəzadənin göstərişi ilə ikinci hissə başlayır. Hər iki komanda uğurlar. Elxan, Pərviz, top Zəfər komandasına Raman təmsilçisində. Pərvizin ötürməsi Abbaslı qarşılasa da uğursuz alınır. Mosuzdan baxımlı hərəkətlər. Yan xəttdən Zəfər komandası top meydana daxil edir. Elxan qısa ötürmə. Abbasəliyev topu qazanır. Abbasəliyev zərbəsi və kiperdə müdaxilə. Yadigar Vüsalın zərbəsi. İkinci hissə İnamlı başlayır Forza komandası. Elxan, Pərviz, İman. Şirinov araya girir. Şirinev. Və orada bir səhv müdaxilə Ağamaliyevdən. Şirinov öz sürətindən istifadə edərək rəqibin cərimə meydançasına irəliləmişdi. Ağamaliyevin qayda pozuntusu. Elşad, Elxan, Pərviz. Yan xəttdən Forza komandası top meydana daxil edir. Zəfər Ramanı 2, Forza United 1. Ağamaliyev, baxımlı hərəkətlər. Ağamaliyevdən baxımlı hərəkətlər və çətinliklə də olsa top uzaqlaşdırılır. Cavidan, qocaman futbolçu Cavidan. Yadigar, istedadlı bir oyuncu daha. Elxanın zərbəsi və Abbasın müdaxiləsi. Az qala 3-cü qolu izləyə bilərdik. Zəfər komandasının baxımlı hücumu. İman. Ötürməsi. Abbasəliyevdən sürüşmə fəndi uğurlu. Mosu. Ötürmələr. Yusuf hal-hazırda dağıdıcı funksiyasını yerinə yetirir özünə xas şəkildə. Bəkilərin üstün cəhəti deyərdim. Cavidan birbaşa ötürməsi bizə doğru. Vüsal, Yadigar orada bir qarşılığı yaranır, sıxılıq. Abbasəliyev düşünür, ötürməsi. Elxan, İman. İman gözəl çevrilir. İman. Elə ki top onda İman. İman ötürməsi. Mosunun zərbəsi və Abbasın gözəl seyv. Abbasdan. Və baş hakimin də orada bir nəzarəti var. Yanılmıramsa Zəfər komandası 3-cü zərbəsini yerinə yetirəcək. Ötürmə uğursuz. Top Zəfər komandasında. Elxan. Kiperin ötürməsi uğurlanır Mosu. Gözəl hərəkətlər və açıq aydın. Qayda pozuntusu Abbasəliyev özünü daha yaxşı bilir. Fair play qaydalarına tam şəkildə əməl olunur. Hər şey oyuncuya əhsən. Və Əli Hənifəzadə baş hakimi. Onun yalnız göstərişindən sonra, onun fikrindən sonra zərbənin yeni final olduğunu bildirir. Və təkrarlanmalı zərbə. O bildirmişdi. Pərviz, Rüfət, Yadigarın bir müdaxiləsi və yan xəttdən Xəzər. Vüsal, çevrilsə təhlükə yarana bilər. Vüsal zərbəsi və kiper üçün də çətin olmayan zərbə.
Vüsal orada tək qalmışdı, hücumda çoxala bilmədi. Forza komandası İlxan gözəl ram edir. Yusif və ümid edəcəksiniz ciddi olmaz. Mosu zərbəsi Şirinovdan müdaxilə. Yadigar qazanarsa. Təhlükə var idi. Pərviz. Rüfət. Şiper istiqamətlə ötürmə gözəl alınır. Gözəl ötürmələr. Pərviz. Təkər Mosu. Ötürməsi və gol! İlxanın zərbəsi 3-1. Zəfər Ramanı 3. Forza United 1. Baxımlı və gözəl hücum izlədik. Fərq artır. Zəfər Ramanı 3. Forza United 1. Çox gözəl bir hücum izlədik. Baxımlı və düşünülmüş bir hücum izlədik. Yadigar. Tələsir Forza komandası. Başa düşüləndir. Ötürmə. Yadigar, Abbas. Vüsal, Abbasın ötürməsi. Uğursuz. Yan xətdən Forza komandası. Başlayır. Vüsal, Xəzər. Cavidan. Cavidan özü irəliləyir. Ötürmə uğursuz. İman. İmanın ötürməsi. Rüfət zərbəsi uğursuz. Fərq artmadı. Əş hücumlardan çox uğurlu şəkildə yaralanmağı bacarır. Ən azı zərbə ilə tamamlayır hücumlarını. Zəfər komandası. Yəni bizim müşahidə etdiyimiz bu dəqiqələrə qədər budur. Yadigar. Gözəl ötürmələr. Yadigar, Vüsal. Vüsal, Yadigar. Cavidan, Yadigar. Yusif, baxımlı hücum. Ötürməsi. Ayaq qoyan tapılmadı. Fərq azala bilərdi. Baxımlı hücum izlədik. Zəfər komandası tələsmir. Niyə də tələssin onlar? Hesab onlar tam qanidir. İman. Gözəl hərəkətlər. Ağamaliyev. Vüsal. Çox istedadlı texnikalı oyuncu Vüsal. Yan xətdən. Forza komandası o meydana daxil edir. Yusif, Vüsal, Yusif, Rodri, Pedri. Yusif, Vüsal. Abbas. Yadigar. Yadigar gözəl çevrilir ötürməsi. Bir-birini anlaya bilmədi. Rüfət. Yadigar. Yusif. Ötürmə Cavidan. Çönsə təhlükə var idi, çölə bilmədi. Gün zərbəsi ilə. Zəfər, üzr istəyirəm, Forza komandası tələsir onlar 3-1 hesabı ilə məğlub durumda. Ötürmə. Şirinov öz sürətinə istifadə edərsə böyük təhlükə yarana bilər. Yadigar. Gözəl ötürmələr, divar ötürməsi, Xəzər, ötürməsi, Yusif çata bilər, çatdı. Oynamaq lazımdır. Amma top meydanı tərk etmişdi. Mosu istiqamətini ötürmə, Vüsal, son anda Vüsalın müdaxiləsi. Vüsal əsəbləşir, komanda yoldaşlarını başa düşüləndir. İmanın zərbəsi Cavidandan blok gəlir. Onlar tələsmədən aram-aram əks hücuma alidə olur və Pərviz bu hücumlar 3 səhv öz nəticəsini verib. Pərviz ötürməsi uğursuz lakin. Pərviz, Mosu gözəl çevrilir. Baxımlı hərəkətlər Mosu. Hələ ki, bizi də çaşdırır. Çiper, Elşad, diagonal ötürmə, top uzaqlaşdırılır. Bu ötürmədən çox təhlükənin uzaqlaşması idi. Vüsal, yorğun görünür onlar. Forza komandasının oyuncuları. Vüsal. Nəsə çatmır onlarda. Onlar dəstək çatmır, nəsə çatmır. Zəfər komandası inamla müdafiə olunur, rəqibə təzyiq göstərir. Abbas düşünür, komandası axtarır. Yadigar, sötürmələr və cəhd uğursuz. Biz Vahidovu görürük. Komandasının ehtiyacı var. Mosu ötürməsi gözəl. Təkrar ötürmə və Abbas Əliyə. Üzr istəyirəm, Abbasdan. Gözəl seyir. Hücum davam edir. Mosu ötürməsi. Zərbə. İman nəyi vura bilmədi? Nəyi qaçırır İman? Şirinovun etirazı başa düşülən deyil. İman nəyi vura bilmədi? Borcluydu bu epizodu dəyərləndirməyə. Hər halı ilə hesab dəyişmir. Zəfər 3, Forza 1. Zəfər komandası aktiv görünür. Forza komandası yorğun görünür. Oynamaq lazımdır. Hələ ki vaxtda var. İman texnikalı
Texnar hərəkətlər, baxımlı hərəkətlər. Mosu ötürməsi, İman zərbəsi və gol! Zəfər Ramana 4, Forza United 1. Möhtəşəm ötürmələr və fərq artır. 4-cü tur çərçivəsində Birlik Liqası Ramana qəsəbə şəhidi Cavid Cabbarzadənin əziz xatirəsinə sunulmuş futbol yarışında Zəfər Ramana 4, Forza United 1. İkinci hissədə Forza United komandasını yorğun görürük. Yadcar top içkisi. Əks tərəfdə isə Zəfər Ramana komandasının ged-gedə sanki onların gücləri daha da artır. Özünə inam daha da güclənir. Yusif. Təşərlanır yan xətdən duruş. Abbas. Rəhimov. Bir neçə dəfə Real qoldan komandasını xilas etdi, amma onun cəhdləri uğursuz alındı. Korner, kül zərbəsi ilə Forza komandası topu meydana daxil edir. Və uğursuz ötürmə İman ötürməsi, Şirinovun vaxtında müdaxiləsi, hətta topda uzaqlaşdırılır müəyyən qədər. İman tərs toxunuş Abbas yerində. 2 Xəzər oyundadır. Salamımızı inşallah çatdırarıq. Abbas Əliyevin elmə mənsub olmayan zərbəsi yoxsa ötürməsi. Hər halıyla ən yaxşısını özü bilirdi. İman Şəhriyar görürük meydanda. Xəzər Çobut səhv. Xan İman topa yetişə bilmədi. Yusif yorğun görünür onlar, amma son həmlələri sanki. Şəhriyar Yusif Şəhriyar top içisi. 5-ci qolu vurmaq olar. Ötürmək. Şirinovdan vaxtında müdaxilə. Hücum davam edir Abbas yerində. Şirinovun müdaxiləsi. Yusif yorğun görünür, amma mübarizə aparır, uğurlu reyid. Yusif ötürməsi, Şəhriyar ötürməsi. Kiperdən müdaxilə fərq azalmadı. Pərviz. Sən sonlarına yaxın. Pərviz ötürməsi. Şəhriyardan müdaxilə, mübarizə davam edir. Yadcar çox gərgin mübarizə gedir. Sən sonlarına yaxın. Pərviz ötürməsi uğurlu alınır. Çıxdı o qarmaşadan. İman. Zəfər komandasında. Zərbəsi uğursuz alınır İmanın. Zəfər komandası sonuncu dəyişikliyi. Taymat götürülür. Forza komandasından. Bəli. Qısa fasilə başa çatır. Biz Vahidovu meydanda görürük, Ağamaliyev meydanda görürük. Şirinov komanda yoldaşlarına son təlimatları verir. Ramos'un futbolu ilə böyümüşəm mən bildirir. Ramos'la ən ortaq nöqtəsi, ortaq cəhəti nömrələrin eyni olması olduğunu bir daha bildirək, xatırladaq. Oyunumuz davam edir. Abbas Rəhimov bir neçə dəfə komandası qoldan xilas edir. Rəhimov tələsir Forza komandası. Başa düşüləndi. Rəhimov özü də artıq 6-cı oyuncu prinsipi əsaslanır. Vüsal zərbəsi kiperdən müdaxilə. Eyüp dərhal fərq azalda bilərdi. Ay. Vahidov. Vurmaq lazım idi. Ay qəlbi daş. Vurmaq lazım idi. Top doğru yandan silkələyir. Vahidov vurmaq lazım idi. Komandanın aparıcı simalarından biri, bəlkə də birincisi Vahidov. O su ötürməsi Pərviz. Oy. İmandan gözəl ötürmə, baxımlı ötürmə və oynamaq lazımdır. Avantaj birincisine əsaslanır. Yadcar oyunun sonlarına yaxın. Oy Vahidov gözəl ötürmə, baxımlı hərəkətlər Zəyrik. Vüsal Ağamaliyev ona qarşı yüzü təzyiq çıxa bilər. Çıxdığı qarmaşadan texnikalı oyuncu Yusif Abbas Əliyev zərbə ötürmə. Ay. Vahidovla bir-birini anlaya bilmədi. Bəli, qapı zərbəsi ilə baş hakim tələsdirir Əli Hanifazadə. Kiperdən diagonal ötürmə. Yusufun toxunuşu uğursuz. İman Şirinovunu qarşılayır. İman davam etmək lazımdır. Yusif, Vahidov və cərmə zərbəsi etirazını bildirir.
Bəli, bəli. Ağamaliyev. Ağamaliyev ötürməsi, ayağa oynamaq lazımdır. Ağamaliyev. Bəli, bəli. Əsəblər tarıma çəkilir, başa düşüləndi. Məğlub olmaq istəmir heç bir komanda, lakin bir komanda qələbə ilə ayrılacaq. İman ötürməsi uğurlu alınır. Və gərgin mübarizə orada. Vüsal, Xəzər, Vüsal. Vüsal, Xəzər. 4-1. Zəfər Ramanı 4, Forza United 1. Vahidov, ötürmələr, Vahidov, zərbə, ötürmə. Üçün zərbəsi. Müdafiəçilərin müdaxiləsi, İlxanın müdaxiləsi. Vahidov oyuna girəndən komandada oyununda canlanma yaranıb, amma Zəfər Raman komandası zəif komanda deyil. Əlbəttə, Vahidov, ona qarşı səhv müdaxilələr. Çıxmaq uğurlu alınmadı, çıxa bilmədi oradan. İman, İlxan, ötürmə uğurlu, İman cəhdsə uğursuz. Top meydanı tərk edir. Rəhimovun ötürməsi, Vahidov, təcrübəli oyuncu. Tam adaptasiya ola bilmir, hələ ki. Sərt müdaxilə, İmanın zərbəsi. 5-ci qol izləyə bilərdik. Abbas Əliyevin o çılğınlığına hələ ki əlamət qalmayıb, çünki o da yorulub artıq. Abbas Əliyev, yeganə qolun müəllifi, Forza komandasının ötürməsi uğursuz. Şirinov topu onun nəzarətində. Ağamaliyev onun yaxınlığında. Yusif, Forza komandasının yeganə qolun müəllifi. Yusif, geriyə doğru ötürmə, hücumda çoxalmaq lazımdır. Rəhimov, Vahidov, istedadlı oyuncu, Vahidov, baxımlı hərəkətlər. Çoxalmaq lazımdır. Yusif, Xəzər, Yusif. Şirinov, sürətini istifadə edəcəkmi? Zərbəsi istənilən kimi alınmadı. İman, çoxalmaq lazımdır. Mosu, ötürməsi, qapıya zərbə və ay. Vurmaq lazım idi. Şirinovun ötürməsi, elmə mənsub olmayan ötürməsi. Komandası məğlub durumdaykən belə ötürmələr. Qızla bərabərdir bu dəqiqələr onlar üçün. Gözəl devam edir. Zərbə isə çox bərbad. Rəhimov. Çox sürətli oyuncudur Xəzər Şirinov, bilənlər bilir. Ağamaliyevin zərbəsi. Vahidov istedadlı oyuncu. Düşünür. Top hərəkətdə ötürməsi. Təkrar ötürmələr. Zərbə lazımdır. Yadigar, Vüsal. Kiper inamlı oyunu. Yusif'in zərbəsi isə. Ay. Nəyə qaçırırsan Yusif? Vurmaq lazımdır Yusif. Sonraki peşmançılığın faydası yoxdur. Abbas Əliyev, axı bu vaxtlar qızla bərabərdir. Pərviz, tələsmir. Zəfər komandası niyə də tələsin olur? Mosunun mükəmməl ötürməsi və mükəmməl gol! Tərs toxunuş, Zəfər Ramanı 5, Forza United 1. Topu tora qovuşdurur, çox baxımlı, mükəmməl. Əslində heç ötürməkdir onun niyyəti, hər halıyla. Vahidov o da çox gərgin və əsəbi görünür, komanda yoldaşlarına etirazını bildirir. Yadigar, Cavidan, qocaman futbolçu Cavidan meydanda görür. Ağamaliyev, top itkisi, Mosu zərbəsi isə qeyri-dəqiq. Zəfər Ramanı 5, Forza United 1. 4-cü tur çərçivəsində Birlik Liqası Raman qəsəbə şəhidi Cavid Cabbarzadının əziz xatirəsinə sığınmış futbol yarışı. Top itkisi və nəyi qaçırırsan sən? Nəyi vura bilmədin axı? Vurmaq lazım idi bunu. Ay qəlbi daş, vurmaq lazım idi. Özlə məyusdur, hər halıyla. Hər halıyla. Fərq artmır, Vüsal, qayğılı görünür. Vüsal. Çox texnikal istedadlı oyuncu Vüsal. Ötürməsi Pərviz qarşılayır Vüsal. Çox gərgin görünür. Vüsal, Vahidov. Texnikal oyuncu. Vahidov baxımlı hərəkətlər. Dəstək lazımdır. Vahidov elə ki irəlilər və top itkisi. Çox olmaq lazımdır. Baxımına dəstək lazımdır. Və
Əli Hənifəzadənin bu qərarı Kiper tələsmir. Nəyə görə tələssin? Pərviz. Kiper topu uzaqlaşdırır. Mosu istiqamətini ötürmə Cavidan nəzarət edir. Abbas, Cavidan, Abbas. Düşünür Rəhimov. Pərviz. Sanki bir acığını çıxır topdan. Şiddətlə top uzaqlaşdırılır. Vahidov, Abbas Əliyev, yeganə qolun müəllifi. Ağamaliyev, İman topu uzaqlaşdırır, tribuna istiqamətinə, zaşeşlər istiqamətinə. Yusif, Vüsal. Gələsir Forza. Kaman, Vahidov gözəl dönmüşdü. Oynamaq lazımdır, heç bir şey yoxdur. Hənifəzadənin göstərişi belədir. Rəhimov, Vahidov əslində gözəl çönmüşdü. Ağamaliyev, istedadlı oyuncu, oyunun son dəqiqələri. Ağamaliyev düşünür. Ağamaliyev. Taqət qalmayıb, artıq o da yorulub. Yadigar. Hücumda çoxalmaq lazımdır. Şirinov, mən inanıram ki, öz həmlələrini edəcək oyunun sonlarına yaxın. Vahidov. Nə etsin? Təkdir. Ona qarşı təzyiq var, rəqib dafiəsə inamlı oynar. Pərviz. Cəhd uğurlu. Pərviz. Və qopu istiqamətlə zərbə top torları yanından sirkələyir. 6-cı qol axtarışındaydı. Vahidov. Gözəl ram edir, ötürmə Yadigar. Top itkisi İman. Çox sərt müdaxilə izləyirik və İman etiraz bildirir. Ağamaliyev. Pərviz, gözəl müdaxilə. Gərgin mübarizə izləyirik. Ağamaliyev yorulub. Soltan. Yorulubdur, qardaşım. Vahidov, o da yorğun görünür. Nəsə çatmır. Orada komandasında Vahidovdan çox tənha hərəkətlər ona qarşı çatmır. Vahidov cərmə zərbəsi artıq təyin etmək lazımdır. 1, 2, 3. Olmaz axı bu sərt müdaxilə. Vahidov, Cavidan. Ağamaliyev, gözəl çönür, möhtəşəm hərəkətlər. Zərbəsi və kiperdən müdaxilə. İman, Pərviz. Pərvizin zərbəsi, 6-1. Zəfər Raman 6, Forza United 1. Rəqibin daş üstündə daş qoymadı. Forza United əslində iddialı oyunculardan təşkil olmuş bir kollektivdir. Əslində onlarda çatmadı, dəstəyi çatmadı. Baş məhdisinin gedişləri uğursuz alındı, Şirinovun gedişləri. Vahidov. Son bir dəqiqə Vahidovun zərbəsi fərq azala bilərdi. Tələsmir, Zəfər komandası. Başa düşüləndir. Kiperdən diagonal ötürmə. Cavidan İman, Artıq bu taekwondo idman yarışına çevrilmişdi az qalaq. İman, amma rəqib oyuncudan üzr istəyir. Ağamaliyev çıxır o qarmaşadan. Çıxır Yadigar və Ağamaliyev. Son ki, Zəfər komandasının oyuncuları çoxluq təşkil edir bu dəqiqələrdə. Elə əzmlə mübarizə aparır. Forza komandası. Gözəl ötürmə. Yusif. Vahidov. Ağamaliyev. Bəlkə bir qol alınmadı və top bizə doğru ünvanlanır. Ağamaliyev bəlkə sonuncu zərbə, bəlkə son qol zərbə. Keçmir. Onlar sanki divar hörüblər. Zəfər komandası. Mərkəzdən vurulan zərbələr belə inamla qarşılayır. Gözəl ötürmə uğursuz. Pərviz. İman. Texnikalı oyuncu İman. Gözəl hərəkətlər və İman. Zərbə və qol! Raqibin zərbəsi və son nöqtə qoyulur. Zəfər Ramanı 7, Forza United 1. Yayınımız bununla da başa çatır. Növbəti görüşlərdə görüşənədək. Sağ olun, var olun.